Bakı şəhərində Courtyard by Marriott Bakı otelinin açılışı olub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva açılışda iştirak edib. Onlar oteldəki şəraitlə tanış olublar. Oteldə 365 otaq, eləcə də iclas, idman zalları və restoran fəaliyyət göstərir. Məlumatda o da qeyd olunub ki, bu otel Avropada və dünyada xüsusi imicə malik olan otellər şəbəkəsi tərəfindən inşa olunub.